Salam, xoş gördük bizim mətbəxin izləyiciləri. Hamınızı salamlayıram. Bugün fərqli bir kotlet hazırlamaq istəyirəm və bu resepti sizinlə bölüşmək istəyirəm. Bunun üçün bizə lazımdır, deməli, marazinlikdən çıxmış, yəni bərk halda da, bərk halda olan toyuq filesidir. Biraz bax, çörkadan keçirmişəm, çörkadan iri gözündən keçirdəcəyik bunu. Deməli, sonra bizə bir kartof, kök, biber, soğan, bir də çiğ yumurta, bir də göğərti. Bu əslində mövsümü kotlet olduğuna görə, yəni mən biber qatıram, amma istəsəz siz qatmaya da bilərsiniz. Ancaq soğanla da eləmək olar, yalnız kök, kartof da eləmək olar, yəni necə istəyirsiniz. İndi başlayaq. Əlimiz donmamaqdan ötürü bu, deməli, şeydən çıxıbdı, soyuducunun o yuxarı gün buzxanadan da donmamaqdan ötürü bunun klokla tutursuz belə. Və çorkanı, bax, bu iri gözündən, bax, belə-belə keçirdirik. Keçirdiyi o vaxta kimi ki, bu nə üçün yaxşıdır? Ət maşını çıxardıb yumursan, elə tez bazar eləməkdən ötürü. Bax, belə bunu çorkadan keçirdirik və beləliklə başlayaq. Baxın, çorkadan keçirdik. Görün necə artımlıdır. Bir damcı toyuq filesindən, bax, bu qədər çorkadan keçirdiyimiz, deməli, file alındı. İndi isə soğanı, kartofu, kökü, biberi, bax, bu cürə çorkadan keçirdəcəm. Soğanı keçirdim, soğanı çorkadan keçirdim. İndi növbə gəlir kartofu keçirdəcəm, sonra isə kökü. Biberi də keçirdik. Bak, gördüyünüz kimi hamısını, indi isə göğərtimizi xırda-xırda doğrayıb tökəcəm üzərinə. Bir də yumurta vuracağım. Yumurta da baxacağım. Ola bilsin 2 dənə vurdum. Artıq göğərtini də doğradım. Bak, gördüyünüz kimi bütün ərzaqlar burada. İndi qalır ki, bu qaba töküb qarışdıracağım və yumurta vuracağım üzərinə. Yaxşı-yaxşı qarışdıracağım. Deməli, bir qaba tökdüm. Yəni dərin bir qab olmalıdır. Yumurtanı tökürəm bunun üzərinə. Yumurtanı tökəndən sonra, deməli, bura, deməli, haradasa, tuz əslində zövqə görədir. İndi baxarıq da, bir çay qaşığı yəqin bəs eləyər. Bir çay qaşığı, bəlkə də az. İndi baxacaq. Bir də qara istiyot mən vururam. Bax, belə istiyotu da yenə zövqə görə. Və bunu yaxşı-yaxşı əlimizlə qarışdırırıq. O vaxta kimi ki, tamam bir məhsul alınsın. Mənə gəl elə bir yumurta bəs eləyəcək buna. Əzizlərim, indi isə bax, bunu istədiyiniz formada kotlet kimi, mən indi əlimdə kamera olduğuna görə mən şey deyə bilmirəm, iki əllə. Amma siz iki əllə bunu kotlet formasında düzəldə bilərsiniz. Yəni, bax, bu cürə. Türklərdə küftəciklər deyirlər. Biz suxariyə də batıracaq bunu hələ, deməli, çörək suxarisinə və sonra isə qızardacaq. Çox asan, praktik, həm də ərzaqlarla, yəni vitaminlərlə zəngin kotlet olacaqdır bu bizim üçün. Baxın, kotletlərimizi hazırladıq. İndi isə bu kotletləri suxaridə, yəni çörək suxarisində urvalamaq lazımdır. Ona görə ki, kotletlər səliqəli, onda kotlet səliqəli çıxır. Mən həmişə kotletləri, bax, belə eləyirəm ki, səliqəli olsun. Çünki yiyəndə də adama xoş təsir edir. Bax, belə. Və qoyuruq başqa bir qabda. Bax, bu cürə istəsəz yastılayın, istəyirsiniz belə, necə istəyirsiniz. Bu formada hamısını urvalayırıq. Deməli, kotletlərimizi suxaridə, görürsünüz, hamısını suxaridə, deməli, urvaladıq. İndi isə bunu soyuducuya qoyacağım, haradasa bir 15 dəqiqə qalsın. Çünki onun canına bütün vitaminlər, duzu, yəni o tərəvəzlər hamısı bir-birinə qarışsın və kotletimiz gözəl dadlı alınsın. İnanın ki, uşaqların ən çox sevdiyi kotletlərdən olacaq. Yəni, siz də yoxlayarsınız. İndi qoyaq soyuducuya. Artıq bir 15 dəqiqə keçdi. Soyuducudan çıxartdım kotletləri. İndi isə tavanı qoymuşam qızmağa. Tava yaxşı qızsın. Bu suxari ilə abivalis eləmək, yəni suxari durvalamaq nə üçündür? Kotletlərin səliqəli qalmağı üçün çox yaxşı bir üsuldur. İndi bura duru yağ əlavə edəcəm. Duru yağ. Və biraz da qızsın.
Və başlayaq bişirməyə. Yağımız yaxşı-yaxşı qızdı. Tava ümumiyyətcə yaxşı qızmalıdır ki, kotletlər orada yapışmasın. Və yavaş-yavaş qoyuruq bunları qızarmağa. Bismillah. Eləyək. Bax, bu cürə hamısını qoyuruq. Qızarsın. Görürsünüz, həm də yapışmır. Yəni, suxarindən o kotletlər yapışmır. Çevirdik. İndi isə o birisi üzünə deməli çevirdik qızarsın. Çox gözəl. Ətri də gözəldir. Dadı da mükəmməldir. Kotletlərimiz artıq hazırdır. Baxın, inanın, çox möhtəşəm dadı var. Həm rahat, həm sadə. Tərəvəzlərlə bol, zəngin olan kotletdir. Buyurun, siz də bişirin, evinizdə nuş edin. Hamınıza bol-bol ruzu arzu edirəm. Sağ olun, baxdığınıza görə.